Sülhün bu çağında, bu vaxtında isti yerlərimizdən, yataqlarımızdan, evlərimizdən türüb Allah evinə gəlmişik. Cavanlıq, qocalıq, bura cəm olan bu cəmin dünyadan köçənlərinə, ruhlarına, qalanların səlamətçiliklərinə sələvasik edir. Allahümə səllə Muhammed Ali Muhammed. Günlərdir bizim bu danışıqları, söhbətləri insanlara çatmasına vəsilə olan burada kameraman qardaşlarımız var, özlərinin, ailələrinin, balalarının səlamətçiliklərinə sələvasik edir. Allahümə səllə Muhammed Ali Muhammed. Xətmi sələvat zamana imami o həzrətin gəlişi ilə dünyanın ədalətə, sülhə, əmniyyətə qərb olmasından ötürü bizlərin də islah olub, günahlarımızın bağışlanıb, tövbələrimizin qəbul olub, o həzrətin sadiq dostlarından və sirdaşlarından olaq deyə sələvasik edir. Allahümə səllə Muhammed Ali Muhammed. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Rabbi şrah li sadri ve yessir li emri ve hlul uqdatan min lisani yafqahu qawli. Allahumma ec'alni fihi min al-mustaghfirin ve ec'alni fihi min ibadikas salihin al-qanitin ve ec'alni fihi min awliyaikal muqarrabin bira'fetike ya erhamer rahimin. Amin. Ya Rabbel alemin. Allah'ın salamı olsun siz, aziz, değerli, mühterem köylerime, azizlerime, hemyaşıtlarımıza, hususuyla aramızda olan Seyyid Peygamber balalarına, neslinin davamçılarına ve bizi izleyen değerli, mühterem tamaşaçılarımıza, izleyicilerimize. Allah'tan dileyek ettiğimiz duaları, kıldığımız namazları, tuttuğumuz orucları, kalbimizin derinliğinde olan o mətləblərimizi, hacetlerimizi, isteklerimizi rəva eləsin. Bir daha Rəbbimizə sonsuz həmdlər, sənalar olsun ki, mübarək bir ayın rəhmət, bərəkət, məğfirətlə, başdan ayağa savab və fəzilət, şərafətlə dolu olan bir ayın yeni bir günündə ömrümüzdə möhlət verərək, boynumuza minnət qoyaraq bu savablardan faydalanmağı və siz əzizlərimlə bir daha qarşılaşmağı bizə nəsib elədi. Allahım, bu verdiyin sonsuz nemətlərə görə sənə sonsuz həmdlər, sənalar, şükürlər edirik və acizanə etiraf edirik ki, verdiyin bu nemətlərin biz layiqincə şükürünü ifadə etməkdən acizik, dilimiz də qüsurludur. Tam olduğu kimi söyləməkdən. Bəli, bugün mübarək Ramazan ayının 5-ci gününün duası ətrafında siz əzizlərimizlə fikirlərimizi və duanın mənası ətrafında həm söhbət olacaq. Günümüzə belə bir duala başlayırıq. Allahümmə cəalni fihi minəl müstəğfirin. İlahi, məni bugün İstiğfar edib, tövbəsi qəbul olan bəndələrindən qərar ver. Və cəalni fihi min ibadikə salihinəl qanitin. Allahım, məni bugün sənin təvazukar və salih bəndələrindən olmağı nəsib etkinən. Amin. Və cəalni fihi min əvliyaikəl müqarrabin bir afətikə ya ərhəmən rahimin. Ey bağışlayanların ən rəhimlisi, ən mərhəmətlisi, bugün məni öz məhəbbət və mərhəmətinlə sənə yaxın olan dostlarından, sənə yaxın olan qullarından qərar vericinəm. Amin.
Amin ya Rabbel alemin. Bəli, aziz, değerli, mühterem müminler. Günümüzün duasına ilahi, məni bugün tövbə və istiğfar edən bəndələrindən qərar ver deyə başlayırıq. Əslində tövbə nədir? Qısa bir fikirlə ifadə etmək istəsək, bildiyimiz kimi tövbə insanın daxili aləminin təmizlənməsi. Günahlardan özünü çirkablardan yuvaraq təmiz bir hala gətirməsidir. Və ya qəlbin günahlarla zülmətindən nura doğru getmək. Çünki insan günah elədikcə insanın qəlbində İmam Cəfər Sadiq əleyhissalam buyurur ki, ağ bir kağız, hər bir günah bir nöqtə. Hər bir günah bir nöqtə, nöqtə, get-gedə nöqtənin diametri böyüyərək baxıb görürsən ki, ağdan əsər alamət qalmayıb, elə zülmət bir qaranlığa. Ona görə tövbəni belə də demək olar ki, qəlbi günahın zülmətindən qutarmaq, yəni o qaranlıqdan, o bataqlıqdan işığa çıxartmaq. Və ya əxlaqı rəzil sifətlərdən özü təmizləmək. Yəni, bu kimi sözlərlə tövbəni biz ifadə edə bilərik. Və ya bütün haramlara bir dəfəlik yox demək, bütün haramlardan kənar durmaq. Bu kimi sözlərlə ifadə etmək olar. Amma Uca Rəbbimiz sözün həqiqi mənasında bizi fitrətən pak, təmiz yaradıb. Amma biz müəyyən yaşa dolduqca Allahın bizə verdiyi nemətlərdən yiyərək Allahımıza günah etməyə başladıq. Biz günah elədik, o üstünü örtdü. Və bizim bağışlanmağımız üçün, özümüzü bağışlatmağımız üçün bizə möhlət və fürsət verdi. Amma bəzilərimiz bu möhlətdən, fürsətdən istifadə etdik, bəzi insanlarsa ölənə dək istifadə etmədi. Ümumilikdə Allahın ən eşitmək istədiyi sözlərdən, ifadələrdən biri günahkar bəndəsindən Allahım məni bağışla, Allahım səhv etmişəm, mənim günahlarımı keç deyə söylədiyi ifadəsidir. Amma bəzən insan o qədər bataqlığa düşür, o qədər günahın içərisində qərq olur ki, Allahım məni bağışla ifadəsini dilinə gətirə bilmir, o sözü söyləyə bilmir. İmam Əli əleyhissalam kəlamlarının birində buyurur ki, tövbə behişt əhlinin məqamıdır. Yəni, insan tövbə eləməklə behişti əldə eləyə bilər. Və tövbənin də təbii ki, mərhələləri var. Tövbə edəndə insan hansı şəkildə tövbə etməlidir? İlk öncə, keçmişdə etdiyi əməllərə görə, söylədiyi ifadələrə görə peşmançılıq hissi keçirməlidir. Yəni, insan peşmançılıq hissi keçirməyənə qədər bir əməldən tövbə edə bilməz. Əgər etdiyi əmələ görə peşmançılıq hissi, duyğusu insanda yaranmayıbsa, insan əsla tövbə mərhələsinə qədəm qoya bilməz, addım ata bilməz. Çünki etdiyi işin utanc verici olduğunu, yenilməz qüvvət qüdrət sahibi baxa-baxa onun əmrlərinin əksinə getdiyinin fərqində vararkən onu dərk edən insan tövbə edə bilər. Məsələn, yəqin ki, müəyyən cinayət hadisələri törədən insanlar müəyyən məsələn də inzibati xətalara görə müəyyən məcəllələrlə tənbih edildikdən sonra deyir, başım daşa dəyəndən sonra mən başa düşdüm, aydım ki, bəli, mən düz eləməmişəm, vaxtında çox səhvlər eləmişəm. Bir sözlə, birinci mərhələdə keçmişdə edilənlərə görə insan peşmançılıq hissi keçirməlidir. İkinci mərhələdə
Deməli, keçmişdə etdiklərinin peşmançılıq hissini keçirib tövbə edirsə, eyni zamanda keçmişdə etdiklərini gələcəkdə bir daha təkrarlamayacağım fikrini özündə formalaşdırmalıdır. Yəni, keçmişlə bitirsə, o keçmişdə olanı gələcəkdə də təkrarlamamaq deməkdir tövbə. Və Allahla öz arasında tövbə etməklə Haqqullah deyərək Allah haqlarını bağışladır. Amma tövbə etmək Haqqunnası insanın boynundan götürmür. Tövbə edərək Allahla öz arasında olan haqları bağışladırsansa, tövbə həm də o deməkdir ki, insan haqlarının nələrə, kimlərə, nələrsə etmisənsə haqsızlıq, onların haqqını qaytarmaqdır. Yəni, tövbə ediriksə, mən tövbə etdim, elə bitdi deyə yox. Əgər zamanında bir insanın xətrinə dəymişəmsə, halallığını alacağım. Əgər zor gücünə, qol gücünə, nədənsə sui-istifadə eləyərək malını, haqqını mənimsəmişəmsə, ya qaytarmalıyam. Əgər qaytarma maddi imkanında, iqtidarında, durumunda deyiləmsə, həmin insandan nə etməliyəm? Halallıq almalıyam. Bir sözlə, cəmaatın haqlarını özlərinə qaytarmaqdır tövbə. Bu hissləri formalaşdırma və zamanında həyata keçirmədiyi vacibləri həyata keçirmək. Yəni, mən tutaq ki, 40 yaşımda tövbə edib qayıtmışam, əgər 15 yaşından mən ibadətdə olmalıydım, namazımı, orucumu, zəkatımı, xumsumu, həccimi etməliydimsə, əmr-i bir məruf, nəhiyəz münkər, təvəllat, təvərra, bunları etməliydimsə, artıq mən tövbə etdikdən sonra keçmişdə etmədiyim vacib işləri neynəməliyəm? Həyata keçirməliyəm, onları icra etməliyəm, qalan namazlarımın qəzasını qılmalıyam, oruclarımın, ha belə digər vacib əməllər. Və ümumilikdə biz baxsaq, birinci hissəsində ki, Allahım bugün məni istiğfar edib, tövbəsi qəbul olanlardan qərar ver deyə, İmam Əli əleyhissalamın və Əbu Həmzəyi Sumali duası var. Çalışın, mən Fatihdə oxuyun. Xüsusilə mübarək Ramazan ayında çox tövsiyə olunur bu Əbu Həmzəyi Sumali duası oxunmaq. Orada duadan bir belə bir məzmun söyləmək istəyərdim. Orada belə bir məzmunlu İmam Əli əleyhissalamın kəlamı keçir. Əslində, İmam əleyhissalam o dediyi sözləri, o məsum idi, imam idi. Yəni, biz günahkarın dilindən Allaha səslənərək, biz də Allahla bu şəkildə, bu tavırda, bu tərzdə ünsiyyət quraq, danışaq, rabitə yaradaq deyə. Deyir, ey mənim Allahım, mən o adamam ki, günahdan dönmək və tövbə etmək üçün mənə möhlət vermişdin. Amma mən günahlardan əl çəkmədim. Günahların şirinliyi məni özünə çəkərək, cəzb edərək sənin rəhmətindən məni ayrı saldı. Sən amma mənə möhlət vermişdin ki, mən tövbə edəm. Bunu o tövbəkarın dilindəndir ki, uzun müddət qəflət yuxusunda qalıb və aylanda artıq bunun fərqinə varır ki, sən mənə bu illər boyu möhlət vermişsən, amma mən bu fürsətdən istifadə etməmişəm. Allahım, sən o varlıqsan ki, mənim günahlarımı gizli saxladın. Heç yaxınlarıma belə bildirmədin. Günahımın üstünü örtdün, amma mən həyasızlıq edib təkrar günah elədim. Sən günahımı örtdün, mən növbəti dəfə günah elədim. Və Allahım, mən indi səhvimi başa düşüb, mənə etdiyin o yaxşılıqları dərk edib, mənə verdiyin möhlətdən, fürsətdən istifadə edib, bugün gəlmişəm əli boş, özü qarə, hər yerdən əli üzülən və səndən başqa məni bağışlayacaq bir varlığın olmadığını dərk edərək sənin huzuruna gəlmişəm. Tövbə qapısı elə bir qapıdır ki, qapını açdıqda biz ən mərhəmətli, ən səxavətli, ən qüdrətli bir varlığın nurunu
müşahidə etmiş oluruq. Və bugün bizdə Allahın bu duanın ilə mənası əsasında bu duanla edirik. Sanki oruç tutan o mübarək Ramazan ayının bu günündə uca Rəbbimizdən özünü bağışlatmaq mərhələsindədir. Yəni, hər gün bir mənəvi cəhətdən insan bir pillə ucalır, yüksəlir deyə Allahümme cəalni fihi minəl mustaqfirin ilahi, məni bugün tövbə və istiğfar edənlərdən qərar ver. Artıq gəlmişik. Və cəalni fihi min ibadikəs salihinəl qanitin. Allahım, məni bugün sənin təvazukar və salih bəndələrindən, doğrudan da təvazukarlıq dində ən bəyənilən əxlaqi sifətlərdən biridir. İnsan təkəbbürlü etməklə, eqoist olmaqla, xütbəsənd olmaqla, lovğalıq etməklə sanki özünü yüksək tutar, kimisi elmi baxımından, kimisi gücü baxımından, kimisi maddi sərvət imkan baxımından, kimisi boy və s. Hərəni bir cəhətdən məlun şeytan və daxili düşmənimiz olan bu nəfsimiz azdırır, uçuruma aparır, dərənin tam dibinə yuvarlayır. Amma bunu bir mənalı olaraq anlayaq və dərk edək və yadımızda saxlayaq ki, özünü yuxarı tutmaq istəyənləri Allah kiçildər. Amma özünü aşağı tutub, mütəvazi olan insanlarsa Allah nə edər? Ucaldar, yüksəldər, qaldırar. Allah yüksəldəni kimsə o yüksəklikdən, ucalıqdan indirə bilməz. İndirdiyini də kimsə nə edə bilməz? Ucalda bilməz. Ona görə zirvənin yolu sadəlikdən keçir. Yüksəlişin yolu təvazökarlıqdan keçir. Sən əgər ucalmaq və yüksəlmək həm xalqın, həm Allahın yanında istəyirsənsə, o zaman mütəvazi insan olacaqsan. Həlim, sadə, səmimi insan olacaqsan. Bu zaman sən qəlblərdə tac qura biləcəksən, qəlblərin fatihi ola biləcəksən, fəth edə biləcəksən. وَجَعَلْنِ ف۪يهِ مِنْ عِبَادِكَ الصَّالِح۪ينَ الْقَانِت۪ينَ Allah'ım, bugün məni sənin təvazökar və salih bəndələrindən qərar ver. Və üçüncü duamız, وَجَعَلْنِ ف۪يهِ مِنْ اَوْلِيَائِكَ الْمُقَرَّبِينَ Allah'ım, bugün məni sənə yaxın olan, sənin sevdiyin dostlardan, bəndələrdən qərar vercinən. Nə gözəl duadır. İnsan Allahın sevimlisi olar. Allahın dostu ola. İnanın, insan Allah dostu olanda insandan Allahın ətri, qoxusu gələr. Nəuzu billah, nəstəciri billah, Allah maddi bir varlıq deyir ki, məsələn, bizim istifadə elədiyimiz ətirlərdən, mənəvi ətirdən söhbət gedir, mənəvi duyğudan, mənəvi hüzurdan. Məsələn, bəzi insanla biraz danışırsan, deyirsən, içim rahatladı, toxtadım. Elə bil ki, içmə bir hüzur doldu, narahat idim, amma sakitləşdim. Bəzi insanlar var ki, Allah dostlarında bu xüsusiyyətlər var. Allah hər birimizi o məqama çatanlardan, o insanların cərgəsində, sırasında qərar versin. İnsan baxır, elə onun vücudu, onun varlığı insanın qəlbində bir aramlıq, bir toxtaqlıq, bir hüzura səbəb olursa, belə bir insanlar tanıyırsınızsa, gərək onların qədrini biləsiniz. Çünki Allah dostları insanların içərisində gizlənib. Biz bəlkə gündə onlarla qarşılaşırıq, bəlkə də heç onlara o qədər diqqət, himmət vermirik, fərqinə varmırıq. Amma qiyamət günü biz biləndə, qarşılaşanda, onların məqamını görəndə o qədər heyfsilənəcək ki, Allah dostu bizim aramızda olub, amma biz onun fərqinə varmamışıq. Allah dostlarında insanlara hüzur, insanlara saygı, diqqət, ehtiram çox yüksək səviyyədə olar. O səbəbdən günümüzün duasında da buyurur ki, Allahım, bugün məni sənə yaxın olan, sənin dostlarından
və sənə sevgi, məhəbbət bəsləyib, sən də onları sevdiyin insanların cərgəsində məni yerləşdirginən. Birəfətikə ya ərhəmər rahimin, ey mərhəmətlilərin ən mehirbanı, ən gözəl olan Allahım. Amin, ya Rəbbəl, aləmin. Allahım, etdiyimiz duaları haqqımızda qəbul elə. Amin. Bizləri istiğfar və tövbələri qəbul olan bəndələrdən qərar ver. Amin. Allahım, bizi təvazukar bəndələrindən hesab elə. Amin. Allah, bizi öz dostlarından, sevdiyin insanlardan qərar vercinə. Bu ayda tutduğumuz orucları, qıldığımız namazları, etdiyimiz duaları, Qur'an-ı Kerimdən oxuduğumuz ayələri bizdən qəbul elə. İlahi Pərvərdigara, vəhdətimizi, birliyimizi, səmmiyyətimizi günü-gündən artır günə. Amin. İlahi, qəlbimizdən kini, küdurəti, şeytənəti, vəsvəsəni kənar elə. Amin. Ölərki günədək bir göz qırpımı belə bizi Quran və Əhl-i Beyt əleyhimussalamlardan ayrı salma. Amin. İlahi, bizləri din-i İslamda sabit qədəmlərdən qərar verəcək. Amin. İlahi, bu Ramazanı, bu mübarək ayın bu gününü ömrümüzün axırıncı Ramazanı, axırıncı günü qərar vermə. Amin. İlahi, şəhidlərimizə rəhmət elə. Amin. Atalarına, analarına, doğmalarına, büsbütün istəyənlərinə səbir verginə. Amin. İlahi, qazilərimizə acil şifa, mərhəmət elə. Amin. Rəşadətli ordumuz, müsəlləh əsgərlərimizi ağla gələr gəlməz xəta bəlalardan amanda saxlacın. Amin. İlahi, pərvərdigara, ağamız imam-ı zamanın zuhurun da təcil elə. Amin. Etdiyimiz duaların, qıldığımız namazların ali dərəcədə qəbul olmasına Peyğəmbər və pak Əhl-i Beytinə üç ucalı sələvat seçir elə. Allahumma salli ala Gün artması üçün salavat. Allahumma salli ala Muhammed ve ali Muhammed. Allahumma salli ala Muhammed ve ali Dünyada ahiretimizin adad olması için salavat. Allahümme salli ala Muhammed ve ali Muhammed. Gecelerimiz, aksakallarımız kıymetlendirirler. Onların da selamet deysin salavat. Allahümme salli ala Muhammed ve ali Muhammed. Düşünlerimizin hall olması, çətinliyimiz vardırsa aradan yetmesi için İntiması dua edənlərin dualarının qəbul olması üçün salavat. Allahümme salli ala Muhammed ve ali Muhammed. Allah şəhidlərinin, öz şəhidlərimiz haqqında salavat. Allahümme salli ala Muhammed ve ali Muhammed. Məscidimizin bərpası üçün, təmiri üçün ta indiyənə kimi çalışıblar. Və indi də çalışırlar həm fiziki cəhətindən, həm mənəvi cəhətindən. Hər kəsə xidməti olursa inşallah onların səlamətli üçün, dünyasını dəyişənlərin ruhunu şadlığı üçün salavat. Allahümme salli ala Muhammed ve ali Muhammed. Cəmaət namazını bərpa elədilər. Həmçinin Ramazan ayının gündəlik dualarını izah elədilər. Özünün, ailəsinin səlamətli üçün, elminin, elminin artması üçün, ömrünün bərəkətli olması üçün salavat. Allahümme salli ala Muhammed və ali Muhammed. Səlamətli üçün salavat. Allahümme salli ala Muhammed və ali Muhammed. Kərbəla qardaşımız zəhmət çəkdi, salavat seçirdirdi, özünün, ailəsinin, bütün əsgər balalarımız, qardaşlarımızla bağım, Əli balasının da sağ salamət geri dönməsindən ötürü salavat seçirdi. Allahümme salli ala Muhammed və ali Muhammed.
Allah qəbul edəsin. Allah qəbul edəsin. Səhərlər sizə bərəkət versin. Allah razı olsun. Allah razı olsun. Allah razı olsun. Sağ olun. Sağ olun.